Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bu gün bol bərəkətli, dadlı, ləzzətli, qozlu, kokoslu şirniyyat resepti paylaşıram. Əvvəlcə 5 stəkan unun üzərinə 250 qram yağı süzgəcdən keçirdirəm. Sonra əlimlə ovalayıb omac edirəm. Üzərinə 1 çimdik duz, 1 paket qabartma, 1 paket vanil, 1 ədəd yumurta və xamanı əlavə edib qarışdırıram. Qarışdırıb üzərinə 1 stəkan ılıq sudu əlavə edib şirniyyatımın xəmirini yoğururam. Un markasına görə dəyişə bilər. Bu sırada südü çox apararsa narahat olmayın. Apardığı qədər südlə yoğurun. Xəmiri yoğurduqdan sonra 1 saat gözlədirəm. 300 qram qoz ləpəsini blenderə töküb xırdalayıram. Üzərinə 1 stəkan şəkər, 1 çay qaşığı hil əlavə edib qarışdırıram. Qarışdırıb kənarda gözlədirəm. Şirniyyatın ikinci içliyini hazırlayıram. 1 stəkan yarım kokosun üzərinə yarım stəkan şəkəri əlavə edib qarışdırıram. Əgər içliyin daha da şirin olmasını istəyirsinizsə, şəkər miqdarını çoxalda bilərsiniz. Məncə verdiyim şəkər miqdarı tam ölçüsündədir. Artıq 1 saat keçdi. Dəzgaha un səpirəm, xəmiri dəzgaha alıram, 3 yerə ayırıram. Çündənin biriyindən başlayıram. Oxlovla yumru formada çündəni yayıram. Yaydığım xəmiri ortadan ikiyə, sonra da 3-4 yerə kəsirəm. Hazırladığım içlikdən 1 çay qaşığı qoyub videoda göründüyü kimi büçürəm. Büçdüyüm şirniyyatı yağlı kağız sərdiyim soba listinə düzürəm. Kəsdiyim ikinci kündəni də yaydım. Hazırladığım kokoslu içlikdən 1 çay qaşığı qoyuram. Eyni şəkildə büçürəm. Mən artıq birinci hazırladığım qozlu içliyi sobada bişirirəm. Kokoslu şirniyyatı da sobaya göndərirəm. 150 dərəcədə bişirirəm. Budur, şirniyyatımız hazırdır. İnanın, çox ləzzətli alındı. Soğuması üçün bir qaba yığıram. Şirniyyatın kəsib sizlər üçün içini də göstərirəm. Bizim evdə bu şirniyyatı kokoslu daha çox xoşlayırlar. İki içlik də çox ləzzətli alınıb. Hazırlayan hər kəsə nuş olsun. Videolarımı bəyənməyi, kanalıma abunə olmağı, mənə dəstək olmağı unutmayın. Gələn videolarda görüşərik. Hələlik.